Amerikan şirkəti kamera quraşdırma servisi olaraq biz bugün Daha və Akom şirkət təşkilatçılığı ilə innovativ həllər seminarındayıq. Bir də zəhmət olmasa yaxınlaşın stendimizə, kameralarımızla bağlı məlumatlarımızı verin. Deməli, HD, CVI, Multivision, PT, Daha kamera modellərimizdir. Ekranda görürsünüz. Deməli, modellərimiz içərisində 180 dərəcə çəkən 90 dərəcəli iki kameramız var. Həmçinin belə deyim, dayə izləmə də demək olar, mini proyektlər üçün olan kamera modellərimiz var. Həmçinin də bu LED dediyimiz uzun sov güllə kamerası adlandığımız kameralarımız var, PT kameralarımız var. Həmçinin həm 180 dərəcə çəkən, həm də PT olan kamera modellərimiz var. Həmçinin zoomu da var bu kameranın. Bir də bu tərəfdən yaxınlaşaq və kameramız hərəkət gördüyü zaman mavi, qırmızı sayrışan işıqlarla, o cümlədən patrol rejimi ilə avtomatik insan izləmə funksiyası malik bir modeldir və lensi hərəkətdə olan modellərdəndir. Zoom eləmə funksiyası çox yüksəkdir. Nə deməkdir? Yəni bir hissəsi 180 dərəcə bucağı çəkdiyi halda digər hissəsi patrol eləyib istədiyiniz yeri fırlan çəkə bilir. Həmçinin də yeni modellərimizdən var. Daha'nın təqdim elədiyi kameranın qırağında gördüyünüz belə qırmızı xətlərimiz var. Bu hansı kameranın üzərində varsa Daha məhsullarına yeni texnologiya adlandıran Viscolor texnologiyası var. Yəni bu kameranın üzərində qırmızı xəttimizin olması bu kameramızın Viscolor texnologiyası dəstəklədiyini yəni bizə göstərmiş olur. Viscolor nədir? Viscolor süni zəka ilə, AI ilə işləyən bir texnologiyadır. Səhərin görüntüsü ilə gecənin aydınlaşdırmasını eləyir və nəticədə möhtəşəm bir görüntü çıxır. Bu misal olaraq desək, məsəl üçün gecə kameralarımız rəngli çəkir onsuz da. Dağı çəkdiyimiz zaman biz gecə dağı ətraflı, şəffaf görə bilmirik. Lakin hansı kamera modelimizdə söhbət Daha firmasından gedir. Bu qırmızı işarə varsa, yəni Viscolor texnologiyası dəstəkləyirsə, səhər çəkilən görüntü ilə axşam çəkilən görüntünü necə deyirlər, bir-birindən təkmilləşdirir süni zəka ilə. Gecə zifri qaranlıqda, tünd qaranlıqda belə açıq aydın görüntü təqdim eləyib. Deməli, bir də bu stendimizə yaxınlaşaq. Smart Retail, yəni şəhər üçün olan proyektlərimizdir. Bu modellərimiz deməli 2 lensli kamera modellərimizdir. İnsan saymaq üçün istifadə olunan, həmçinin digər fişey kameramızda, yəni otağı belə deyək də 360 dərəcə götürür. Həmçinin bunun başqa bir funksiyaları da var. Belə deyim, istilik xəritəsi kimi funksiyalar dəstəkləmə, həmçinin insanlar üçün belə deyim, senariyə uyğun quraşdırma funksiyası var. Bu nə üçündür? Yəni bir otağı düşünün ki, insanların orada aktivliyini xəritə istilik xəritəsi ilə göstərə bilir. O cümlədən də digər modellərimiz də var. İstəyirəm bu birisi bölməyə keçək. Burada da gördüyümüz, az əvvəl qeyd elədiyimiz kimi Viscolor texnologiyası ilə olan digər model kameralarımız var. Eyni zamanda 4G ilə, günəş paneli ilə elektrik enerjisi olmayan yerlərdə işləyən kameralarımız var. Hər senariyə, necə deyək, ehtiyaca uyğun Viscolor texnologiyası olan əl çatan, qiyməti olan modellərimiz də var və artıq bir dənə işarə olunan hissəni görə bilirsiniz. Bir dənə zəhmətimizə yaxşı götürün. Burada necə? Deməli biz A-dan B-yə, B-dən A-ya xətt çəkmişik. Biz həmən virtual xətti keçdiyimiz zaman kamera ora fokuslanır. Digər kamera avtomatik gəlir bura, keçilən yerə. Alarma qarşı reaksiya verir. O cümlədən də insanları izləmə funksiyası var. Həmçinin də sonuncu stendimizə keçək. Deməli, burada müxtəlif məhsullarımız var. Başlayaq akses kontrollardan. Giriş-çıxışa nəzarət sistemləri panel üçün trunketlərdə istifadə olunur. Həmçinin iş yerlərində istifadə olunur. Üst tanıma funksiyası dəstəkləyir. O cümlədən də digər modullarımız da var. Eynən düyməli olan funksiyalarla barmaq izidən olan modellərimiz də var. O cümlədən necə deyirlər, böyük ofislərimiz üçün, binalarımız üçün video dəstəkləyən də var. Domofon modellərimiz də var. Eyni zamanda bayaq göstərdiyimiz kameranın dual lenslisi də var. Həmçinin belə bir məhsulumuz da var. Bu məhsulumuzun təqdimatını eləmişdik. Bu nədir? Bu 3 kameradan belə deyim, ibarət olan bir modelimizdir. Səhv xatırlamıramsa,
4, 6 və 12 millimetrlik kameramız var. Kısaca nə deməkdir bu? 100 metr ərazini həm 20 metri göstərir, həm 60 metri göstərir, həm də 90-100 metri eyni anda göstərə bilir. Yəni bir kamera içərisində 3 fərqli lenslə təchiz olunub və kameramızın yuxarı aşağı funksiyası var, yaxınlaşdırmaq funksiyası var. Eyni zamanda alarm çıxışları var. Yəni ssenariyə görə quraşdırmaq üçün. Bir də bu modelimizi göstərmək istəyirik. Biraz ağır bir modeldir. Bu xüsusi yerlər üçün, zavodlar, fabriklər üçün partlayışa və daha doğrusu necə deyirlər, çətin relyefə dözümlü olan kamera modellərimizdir. Bunun fərqli modelləri var. Bu gün stendimizdə bu model istifadə olunur. Hansı ki, digər kameraların dözə bilməyəcəyi o zavod tipli yerlərimizdə bu modellərimizi istifadə edirik. Və ən əsası da bunu çox soruşurlar. Bax, belə bir məhsulumuz gəlib. Elə bunu hər sizə demək istəyirəm. Bir yaxşı göstərdik. Bu 4G ilə işləyən 7/24 çəkən günəş paneli olan kameramızdır. Üstündə də funksiyaları belə deyim də qeyd olunub. Yəni indiyənə kimi istifadə olunan modellərin içində qiymət performans yönündən ən mükəmməlidir və yaxud da mükəmmələ ən yaxın olan modellərimizdəndir. Arxa fonda DVR-larımızı görürük, video rekorderlərimizi görürük, 8K dəstəyi olan, Ultra 8K dəstəyi olan, həmçinin switchlər, gigabit switchlərimizi görürük, 24 portlu. Belə, məhsullarımız boldur. Çəkib göstərə biləcəyimiz hələlik bu qədər. Diqqətiniz çox sağ olun, hörmətlə kamera quraşdırma servisi.